Niderlandın Eindhoven şəhərində bugün keçirilən etiraz aksiyasında iştirak edənlərdən 30 nəfər həbs edilib. Eindhoven polisi karantin tədbirlərinə qarşı keçirilən icazəsiz etiraz aksiyasını itlər, atlar və su maşınlarından istifadə edərək dağıtmağa çalışıb. Əslində, ölkədə durmadan artan infeksiyalar səbəbindən Eindhoven bələdiyyəsinin nümayiş qadağalarına baxmayaraq, yüzlərlə insan bugün meydana toplaşıb. Səlahiyyətli orqanların əmri ilə şəhərə gediş-gəliş və qatarların hərəkəti dayandırılsa da, etiraz Çılar şəhərin mərkəzi meydanına toplaşmağa davam ediblər. Polisin bir neçə dəfə xəbərdarlığına məhəl qoymayan nümayiş iştirakçıları ilə polis arasında bu dəfə də qarşı durma yaranıb. İcazəsiz aksiyanı dağıtmaq üçün polis meydana su maşınları, itləri və atları cəlb edib. Xatırladaq ki, hazırda Niderlandda günlük COVID-19 virusuna yoluxma sayı 5000-ə yüksəlib. Ölkə rəhbərliyi yoluxmaların qarşısını almaq üçün yanvarın 23-dən Niderlandda axşam saat 9-dan başlayaraq komendant rejiminin tətbiqinə başlayıb.